Yəqin siz də eşitmisiniz ki, yeni çəkilən filmlərimiz tamaşaçıların bir o qədər də marağını cəlb etmir. Bu dəfə isə filmlərimizdəki çatışmazlıqdan kim danışsa yaxşıdır? Sevimli aktyorumuz Arif Quliyev, nə yalan deyim, illərin sənətkarı həm yeni çəkilən kinolardan, həm aktyorlardan, həm də rejissorlardan gileylənib. Komediya aktyorunu ən çox narahat edən isə komediya filmlərinin gülüşə səbəb olmamasıdır. Ətraflı gəlin Arif Quliyevin özünü eşidək, onun deyəcəkləri çoxdur. Azərbaycan kinosunda sözünü demiş aktyorlardan biri, müxtəlif xarakterli obrazları ilə tamaşaçı sevgisi qazanan xalq artisti Arif Quliyev bugünkü filmlərdə narazılığını Show News verilişində bildirdi. Nəyəsə xatir müasir filmlərdə rol alan Arif Quliyev sonradan həmin filmlərdən bəzilərinə baxmağa belə xəcalət çəkdiyini etiraf etdi. 7-8 bir 10-15 bayaq dedim, özəl filmlərə çəkilmişəm, bəziləri üçün mən özüm də gedib ona. Düzdür, mənim yerimdə olmayıb o yerlər. Bəzi, məsələn, mən özüm axıra kimi baxa bilmir, utandığımdan qaçmışam. Xalq artisti rejissorların pul hərisi olduğundan giləyləndi. Bu bir həvəs deyim, mən görmüşəm də, 4-5 dəfər yığılır, 7-8 min tapırlar, onu tapırlar, bunu tapırlar. Pul verməməkdən ötürü, heç Arifi də çağırmırlar. Yeni üz, yeni həvəs, yeni, məsələn, belə ki, görkəm var, əla, qəşək. Bu üzü tuş yarı çəkir, yaxşıdır. Gör, qəbul olunacaqmı? Zamanında anşlaqla tamaşalar verən, gülüşün bir neçə növünü Azərbaycan tamaşaçısına təqdim edən, adı gələndə belə insanların üzündə təbəssüm yaradan Arif Quliyev bugünkü komediya filmlərindən giley güzar etdi. Ola bilər ki, bugün Arif Quliyevin dediyi sözə gülməsinlər. İndi onların çəkdiklərinə gülürlər. Mən görmüşəm də, gülürlər, sevinirlər. Bilirsin, qatqı hər yerdə olduğu kimi. Bu filmlərdə də biraz qatqı var. Amma, yəni deyirəm, o insan özü fikirləşməlidir ki, orada o hərəkət olmasa daha yaxşı olar. Salam, salo! Xeyr ola, Emiriş! Xeyrdir! Şəhərdən kino çıxardandan gəlir. Ağlamalıdır, gülməli. Ağlamalı, axırda da evlənirlər. Arif Quliyev gənc nəsil komediya aktorlarına sözün əsl mənasında dərs keçdi. Güldürmək lazımdır, güldürüb düşündürmək lazımdır. Yəni, sözün effekti, sözün təsiri və hərəkət dinamikası. Sənətkar həmçinin illərdir bu sənətdə olub, ancaq ortaya bir iş çıxarda bilməyən həmkarlarının könlünü qırmamaq üçün ad çəkməsə də onlara üstü örtülü ismarış göndərdi. Kim ki sənətə gəlir, bunu Arif yox, özləri fikirləşməlidir. Var gəlir, bədbaxt olur, həməsi olur. 30 il mən görmüşəm, iş deyil ortaya çıxamıyor, amma deyə bilmirsən. Mən necə deyim, onun ürəyini necə qırım? Ona görə özü 10 ildən sonra heç olmasa ayılsa böyük şeydir.